İki nəfər maskalı şəxs Balakən rayonunun Katex kəndində tək yaşayan ahıl qadının evinə gecə saatlarında daxil olaraq onun əllərini və ağzını bağlayıb, pul və qızılların yerini deməsi üçün bıçaqla hədə qorxu gəliblər. Məqsədlərə nail olduqdan sonra qadına xəsarət yetirib, oradan uzaqlaşıblar. Daxil olmuş müraciət əsasında Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən təxirə salınmaz əməliyyat axtarış və istintaq tədbirləri nəticəsində qeyd edilən quldurluğu törətməkdə şübhəli bilinən zərər çəkmişin həmkəndliləri Nicat Teneşov və Samir Abdulhəmidov tutularaq istintaqa təqdim ediliblər. Qulluruq yolu ilə ələ keçirdikləri qızılların bir qismi onlardan maddi sübut kimi götürülüb. Davam etdirilən araşdırmalarla Nicat Teneşovun 5 il əvvəl də törətdiyi cinayət əməlinin üstü açılıb. Nicat Teneşovun ətrafında aparılan araşdırmalarla həmin şəxsin 2016-cı ildə yaşadığı Katex kəndi ərazisindəki daha 3 fərdi yaşayış evindən müxtəlif qızıl ziynət əşyaları və pul oğurladığı məlum olub. Faktla bağlı Balakən rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, zəruri istintaq tədbirləri davam etdirilir. Keçən ilin dekabr ayında dostum Samirlə kəndçimiz tək yaşayan qadının evinə soxulmuşuq. Bıçaqla hədələmişik. Boğazında deyirik, pul tələb eləmişik, qızıl ziynət əşyaları götürmüşük evdən, pulu da sonra öz aramızda bölüşdürmüşük və çox peşmanım. 5 il əvvəl də mən belə 3 yerdə, 3 evdə belə uğurluqlar törətmişəm, tək olmuşam. O Nicat dostum uşaqdan getdik kombinat yoluna, orada bir dənə qoca arvadın evinə girdik. Nicat evi arvadı yıxdırıb, şeydə bıçaq dirənmişdi. Avaz sakit yaşayandan sonra mən başladım arvadı tutmağa, Nicat evi axtarmağa. O da pullu, qızıldı götürdük özümüzdən. Hara elədiniz o pulları, qızıldı? Xaşladıq. Nicat qızıl götürdü, mən pulu bildik həmək günü. Pulu xaşladım, elədim. Lazım olan şeyə, kontrolçiyə girək edə də. Qızılı Nicat götürdü, sattı, sonra bilmir kimi sattı. Pulu gətdim, 20 pulu verdi. Müəyyən olunub ki, Nicat Teneşov 2016-cı ilin aprel-may aylarında yaşadığı Katex kəndi ərazisindəki evlərdən ümumi dəyəri 10.000 manata yaxın olan qızıl ziynət əşyaları, 4.000 manat və 15.000 rus rublu pulu oğurladığı, izi itirmək üçün isə həmin evləri yandırdığı məlum olub.